Salam, hörmətli şagirdlər. Bu günləri Dəyanət Liseyindən Possessive Case, Genitive Case of Nouns, ismin yəli halı mövzusundan izah verəcəm. Öncədən qeyd edim ki, şərhləri bağlı saxlayacağım. Çünki bəzi şagirdlər rəy yazarkən etik qaydaları nəzərə almırlar. Qarşılarındakı müəllim olduğunu unudurlar və təbii ki, bu da ailə tərbiyəsindən irəli gələn bir haldır. Testlərin hər birinin ardıcıl olaraq izahları verilməyəcək. Yadda saxlayın, mən sizin üçün Yəni siz müəllimlər sizə evə tapşırıq verərkən, test verərkən buradan cavablarını köçürdüb gedib müəllimlər üçün yazasız deyə paylaşım etmirəm. Mən çətinliyiniz olarsa baxıb izahlara baxasız deyə paylaşımlar edirəm. Və təbii ki, burada A olacaq, burada B olacaq demirəm. İzah verirəm nə üçün olacaq, nə üçün olmayacaq. Və buna görə də düşünün, əgər bir testdə 200 dənə, 120 dənə, 130 dənə test varsa, onun hamısını izah etmək vaxt məhdudiyyəti, yəni vaxt baxımından da əmələ gəlir. Ona görə də çox xahişim, hər bir şeyi nəzərə alın. Oxşar testlərin təkrar-təkrar paylaşmayacağım, təkrar-təkrar izahlarını verməyəcəyim. Ona görə də çox xahiş edirəm. Yəni, fikir bildirərkən çox-çox diqqətli olasınız. Okay, let's begin, başlayaq. So the correct prepossessive case, doğru yəli halı seçirik. Əsasən, ilk öncə biz bilməliyik ki, Yiyəlik hal nə zaman işlənər, nə zaman işlənməz. Birinci, biz bu qaydanı yadda saxlamalıyıq. Biz bilirik ki, apostrof S varsa, bu hər mişə yiyəlik hal olacaq demək deyil. Bəzi qayda var ki, ona fikir vermək lazımdır. Apostrof S-dən sonra yiyəlik əvəziləri gəlibsə, bu yiyəlik hal deyil. Apostrof S-dən sonra qot gəlibsə, bu yiyəlik deyil. Rəqəm gəlibsə, bu yiyəlik deyil. Yalnız isim gəlməlidir. İsimin əvvəlində sifət isim gəlibsə, bu ola bilər. Amma yalnız tək isim varsa, sifət varsa olmaz. Artikllar varsa bu yiyəlik deyil. WH-lə başlayan suallardırsa bu yiyəlik deyil. Amma yenə də hər bir halda cümləni sonuna qədər oxumaq lazımdır. İndi, Mahir's car bir şey yadınıza, nəzərinizə çatdırın ki, uşaqlar, test çox rahat yazmaq istəyirsinizsə, 50-50-yə qramatika bilməlisiniz və tərcüməni düzgün etməlisiniz. Mahir's car, Mahir'in maşını. Doğrudur. Niyə? Çünki Mahir bir nəfərdir. İnsanlar da apostrof S olmalıdır. Mahir'in maşını doğrudur. The woman's bag yanlış. Niyə? Çünki woman S, qadın irregular nouns-dır. Qaydasız isimlərdəndir. Kökündən dəyişənlərdəndir. Təki də, cəmi də heç vaxt S qəbul etməz. Apostrof S olmalıdır. Buna görə 2 yanlışdır. 4 də buna əsasən, yəni deyirik, S olmaz. Niyə üçün olmaz? Çünki mən woman kimi qaydasız isimlərdəndir, yəni irregulardır, kökündən dəyişənlərdəndir. Buna görə də apostrof S-dən düzəlməlidir. Yenə də deyirəm, kökündən dəyişən isimlərin təki də, cəmi də həmişə apostrof S-dən düzəlir. Baxıraq görə burada nə var? Baxıram, of-la bağlanıb sözlər, baxıram, əvvəlində door, özündən sonra room. Hər ikisi də cansızdır. Hər ikisi də cansızsa ofuna düzəlməyə doğrudur. Deməli, mənim cavabım 1 və 3-dür. 1 və 3 A variantı. Bir şey qeyd edeyim, uşaqlar, test yazarkən birdən ardıcıl gəlməyin heç bir önəmi yoxdur. Əsas odur ki, düzgün olanı seçəsən. Baxıraq 2-yə. Okay, yenə də bizə nə istəyir? Correct mi istəyir? Incorrect mi istəyir? Baxmaq lazımdır. Deməli, baxın, tutaq ki, buradan heç nəyi bilmirəm. Bildiyim bir qayda var. Müəllimlər bizə deyirlər ki, D artikli varsa soyadın qarşısına, orada S mütləq birləşməlidir. Yəni, D gördürsə, S birləşiyi olmalıdır, sonra apostrof. Deməli, iki səhvdir. İkini çıxartdım. Healthy butcher yer bildirir qəssabxana, apostrof S-dən düzəlməlidir. Bu da yanlışdır. Deməli, mənim cavabım 3 və 4-dür. Bəzən uşaqlar səhv salır. Prince şəhzadə oğlandır. Princess şəhzadə qızdır. Ona görə də cavabımız 3 və 4-dür. Gəlirik 3-ə. Correct sentence in the possessive case. Müəllimə demişdi ki, WH-lə başlayan yiyəlik deyil. Amma eyni zamanda demişdi ki, cümlənin sona qədər oxu. Baxıram. Helen and Alan's hairs. Birincisi, orqanlarda söhbət gedirsə, yəni tükdür, saçdır, nə bilim, tük saç, yəni saçdan söhbət gedirsə, tük təbii ki salir, saçdan söhbət gedirsə, ağız, burun, qaş, göz, burun, qol, qıç və s. fərq etməz. Orqanlarda söhbət gedirsə, hər bir insanın yiyəliyi ayrı-ayrı olmalıdır. Bu bir yanlış.
İkincisi has sayılmayan isimdir. Ha, saç sayılmayan isimdir. Buna göre de hiç vaxtı cəmlənməz. Mr. Aliyev bir nəfərdir. Deməli, Z artiklı varsa, D artiklı varsa S birləşməlidir. Amma Mr., Mrs., yəni burada S olanlar da var. Bir nəfərdir, cənab, xanım deməkdir. Bir nəfərdən söhbət gedir. Təbii ki, apostrof S olmalıdır. Buna görə də C-də səhvdir. D artiklı varsa S birləşməlidir, sonra apostrof. Yəni, burada çıxartdıq. Əslində qalanda, burada məsəl üçün, var deyə Sami əlmə burada da var, bəli var. Amma bu, qramatik olaraq səhvdir. Qramatik olaraq səhvdir, buna görə cümlə yanlışdır təbii ki. Alex got, apostrof S-dən sonra got olmaz. Bu da, yəni, əslində olar ha, amma bu yəlik deyil, çıxartdıq. Deyəsiniz ki, müəllimə, bəs burada da var idi, bir cümlədə, D-də var idi, of-la var idi, burada da WH olmaz. Deyirsiniz, amma götürürsünüz. Baxın, what apostrof S-in qısa yazılışının heç bir qramatik səhvi yoxdur. Yəni, bu belə yazıla bilər. Amma D apostrof S-siz, yazıla bilməz. Bu qramatik səhvdir. Ona görə bu cümlə ümumiyyətlə səhvdir. Cavabımız A variantıdır. Dördə baxırıq. The same possessive and genitive eyni şeydir. Baxıram. Apostrof S-dən sonra an artikli olmaz. Bu arada it is, bir də there is, there are ifadələrində there is yiyəlik deyil. Bir də let feli. Bunlar yiyəlik hal, yəni deyirlər, biləsiniz. Yiyəlik hal deyirlər. Bunu çıxartdıq. She buys bread at the baker's. Yer adları yadda salın. Heç vaxt S özünə birləşdirməz. Apostrof S-dən özü də kiçik olmalıdır. Deməli, bunu da çıxartdıq. Burada D variantı ümumiyyətlə yerik yoxdur. Mr. Aliyev. Mr. artıq bir nəfərdir. Deməli, mən burada apostrof S qoymalıyam. Yenə də çıxartdım. Yenə də WH-də S var. Aa, demişdi, xeyr. Olmaz, bəli, olmaz. Amma dedi yaxı cümləni sona qədər oxu. Bu qramatik, bax bu hissəsi bəli, yəlik deyil. Amma bu hissə yəlikdir. Uncle's car, əminin maşını. Tamam edirik. Okay, the same, eyni. D artiklı varsa, S bir eləşməlidir. Deməli, A çıxartıq. Muradovs, Seymur, Mazers, yadda saxlayın. Əgər apostrof iki nəfərə birdirsə, yəni Seymur və Həsəndədirsə, deməli, bunların ikisinin ümumi anasından, ümumi əşyasından söhbət gedir. Və bir insanın, yəni bir bacı, bir qardaşın bir anası ola bilər. Məsələn ki, mən və mənim qardaşımın anası birdir. Yox, bəs necə ayırd eləyə bilərik? Yadda saxlayın. Mazes nə zaman burada doğru ola bilərdir? Yadda saxlayaq. Əgər hər bir ismin yeri ayrı-ayrıdırsa, o zaman onda isim cəmlənməlidir. Seymur və Həsənin anası. Seymurun anası deyərdiksə, Həsənin anası deyərdiksə, o zaman hər bir insanın anası ayrıdır. Seymurun anası ayrıdır bir nəfərdir, Həsənin anası ayrıdır bir nəfərdir. Deməli, oldu iki. Deməli, bu cavabımız səhvdir. Children kökündən dəyişən isimlərdəndir. Təkdə də cəmdə də apostrofes olmalıdır. Bu da səhvdir. Baxırıq, orqanlar var, orqanlar var. Hər bir insanınki ki, ayrı-ayrı olmalıdır. Yəni, Y variantı səhvdir. Adı bəyalar dedik, səhvdir cavabımız böyle yəni. Altıya baxırıq. There is, bəyəq dedik, there is era ifadələri yiyəlik deyirlər. Yəni, avtomatik olaraq birləri çıxartdıq. It is-lə başlayan, yenə də baxıram, cümlədə başqa yiyəlik yoxdur. It is yiyəlik deyil. Yəni, mən avtomatik olaraq ikiləri də çıxartmış oldum. Baxın, uşaqlar, çox rahatlıqla tapdım cavabım 3 və 4-dür. Children's Day, uşaqlar günü, dedik, children kökündən dəyişən isimlərdəndir. Təkidə cəmidə apostrofesinə düzəlir. Tomzma, deyəcəksiniz, ay müəllimə, burada got var. Yenə də təkrarlayıram. Bunlar qramatik olaraq səhv deyillər. Yəni, Tom, biz got deyə bilərik. Tom apostrofes. Amma burada Tomun anasının qırmızı maşını var. Yəni, burada yəlik Tom's mazədir. Bax, bu da yəlik halımız. Yetdiyə baxırıq. Possessive case. Yəlik hal. This is a map of a small town. Baxıram, of var. Map də cansızdır, small town də cansızdır. Deməli, bu yiyəlik doğrudur. Deməli, birlə olmayan variantları çıxartdıq. What's Ferry doing in the room? Baxıram, başqa apostrofesi yoxdur. Burada gəldi bizə what. WH özü təkdirsə, başqa yerdə yiyəlik kimi görünən heç bir şey yoxdur. Deməli, bu səhv.
cevaplardan ikilerde çarptık. Their mothers, Lale. Bilmirsiniz. Tutak ki görürsünüz ki apostroftan sonra isim gel. Tamam gelin bir de tercümeli. Onların anası Lale'dir. Demeli burada dır dır dur dürdür. Demeli 3 de yanlıştı. Demeli benim cevabım dır var yani. 8'e bakıram. Daha doğrusu 13'e bakaq belə paralel gidi. Children yine de apostrofesinden düzelmeliydi. Səhvdir. Sevil and Sara eyes. Eyes organdır, gözlərdir. Hər bir insanın yiyəliyi ayrı-ayrı olmalıdır. Sevilin gözləri ayrı, Sara'nınkilər ayrıdır. They leave the Nixon. They varsa, they artıqlı varsa S birləşməlidir. Let's-lə başlayan yiyəlik deyil. I really need three. 3 deməkdir. 3-dürsə, rəqəm varsa ondan sonra isim mütləq cəm olmalıdır. Ha, bəzən uşaqlar deyir ki, ay müəllimə, bəs deyirdiniz axı rəqəm olmaz. Baxın uşaqlar, biz rəqəmi burada deyirik olmaz. Əvvəlindəki aidiyyəti yoxdur. 3 varsa 3-dən sonra isim mütləq cəm olmalıdır. Deməli, mənim cavabım deyilir. 8-ə baxıram. He's got. Baxıram, başqa apostrof S ilan yoxdur. Got varsa bu yəlik deyil. Avtomatik olaraq birləri çıxartdım. Bu daha rahat işləməyə bizə kömək edir. Yəni bir şey saxlayın. Əgər cümlədə am, is, are varsa, əvvəldə duran apostrof S 90% yəlikdir. Yəlik haldır. Bəs qalan faizi necə müəyyən edə bilərəm? Yalnız düzgün apostrof S qəbul eləməyinə. Məsələn, my mother's name is Jane. Sadə cümlədə iki xəbər ola bilməz. Mənim anamın adı Jane'dir. Deməli, bu yəlikdir. Deməli, iki doğrudur. She is. Yadda saxlayırıq. Apostrof S-dən sonra sözünü olmaz. Bu yəlik deyil. Əslində, olar ha, amma bu yəlik deyil. Bizə isə yəlik lazımdır. Deməli, mən üçü də çıxartdım. Cavabım 2-4. The boy's parents, oğlan, the boy's oğlanın valideynləri. Normaldır, bir uşağın iki valideyni olurdu, bir anası, bir atası. Deməli, cavab 2-4-dür. 14-ə baxıram. Mr. Brown's a kind man. Mr. Brown bir nəfərdir, apostrofist doğrudur, amma artikl gəlibsə bu yəlik deyil. Biri çıxartdım. Bir çıxdı. Mr. Brown's got. Baxıram, başqa yəlik apostrof of heç bir şey yoxdur. Got varsa bu yəlik deyil. Avtomatik olaraq ikiləri də çıxartmış oldum. Mənim cavabım nə qaldı uşaqlar? 3, 4, 5. Bu iş sizə imtihanlarda zaman qazandırır. Deyirsiniz ki, ay müəllimə, burada da E artıqlı var. Bəs bu nədir? Baxaq görək, bu nədir? My friend's father. Mənim, dostumun atası direktordur. Söhbət bax, buradan gedir. Mənim dostumun atasından. Bu isə dır, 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 dır. Yenə deyirəm, bir cümlədə iki xəbər, bir sadə cümlədə iki xəbər ola bilməz. Gəlirəm. Okay, yəni, üç doğrudur. The moon's surface is bright. Ayın səthi parlaqdır. Doğrudur, biz demişik ki, dünyada vahidlik bildirən isimlər həmişə apostrof S-lə gəlir. Yəni, səmadır, günəşdir, yer kürəsidir, dünyadır, aydır və s. Niyə? Çünki aydan başqa ay, günəşdən başqa günəş yox. You can buy the medicine at the chemist. Okay, biz dərmanı aptekdən ala bilərik. Yenə də tekrarlayıram, yer adları kiçik hərflə yazılır və apostrof S-lə. Baxıram, who is your English teacher? Tərcüməli. Sənin ingilis dil müəllimən kimdir? Burada yəli yoxdur. Zaten WH-lə başlayıb, amma yenə də baxıram, görəm ki, burada başqa apostrof S of yoxdur. Deməli, bu da səhvdir. Cavabımız 3, 4, 5-dir dediyimiz kimi. Okay, 9-a baxırıq. 9-a nə deyir? Their friend's house is very large. Onların dostunun evi is varsa, müəllimə deyib ki, deməli, burada böyük ehtimal ki, yəlikdir. Amma yenə də baxaq, düz mü qoyulub apostrof? Onların dostunun evi böyükdür. Doğrudur. Deməli, dostunun evi. Bir deməli, doğrudur. Bir olmayan variantları çıxartdıq. Qalırıq. Aynan. Bu bizə vaxt, zaman qazanır. She's got a toy cat at home. Apostrof S-dən sonra got var. Cümlə, yəni başqa formada olsaydı, başqa cür istəsəydilər ki, düzgün cümləni seçin. Deyərdik ki, bəli, she's got a toy at home. Onun evdə toy cat. Oyuncaq bir şey var, doğru olardı. Amma yəli istəyir bizdən. Possessive case. Possessive case apostrof S-dən sonra got gəlməz. İkisi yanlış. Deməli, mənim cavabım böyük variantıdır. My father's mother, yenə də is var. Is varsa yoxlayıram. Mənim atamın anası. Deməli, doğrudur. Bu qədər sadə. 15-dən.
In which we are in the possessive case incorrect. Yani bak buraya bakın ha. Sonra gelir sizi ki ay müellime ben bakmadım. Bakın uşaqlar. Necə səslənəcəyi bilmirəm ama bu heç kimi maraqlandırmır ki sən orada correct incorrect gördün və yaxud article gördün yoxsa yox. Bu tamamilə sənin diqqətindən asılı olan bir şeydir. Və ya da saxlayın. İkinci şans yoxdur. Bizdən səhv istəyir. I am reading today's newspaper. Bugün sabah dünən həmişə apostrofesindən düzəlir. Yəni bu doğru variant. Özünüz üçün üstə gəl çıx qoyun. Children's health is. Müəllimə deyib ki, is varsa yoxdur. Uşaqların sağlamlığı. Doğrudur. Çünki bizdən səhv istəyir. The gates of the castle are wooden. Ofa baxıram. Gates darvazalar deməkdir. Castle qəsr deməkdir. Hər ikisi də cansızdır. Ofla düzəlmək doğrudur. Are the sun's rays dangerous for children? Günəşdən söhbət gedir. Günəş şüaları, günəş təkdədir. Tək vahidlik bildirir. Həmişə apostrofesini işləmək doğrudur. The nurse is waiting for Tom and Ned's hands. Washing, I'm sorry, washing. Hands orqandır, əllərdir. Müəllimə deyib ki, əllər varsa, hər bir insanın yiyəliyi ayrı-ayrı olmalıdır. Deməli, bu səhvdir. Yəni, mənim cavabım yiyədir. Ona baxıram. The windows of my room are large. Okay. Bəzi uşaqlar my room-a görə çaşır. Of var, cansızdır. Pəncərə cansızdır, mənim otağım cansızdır. Deməli, bu doğru. The weather is cold in winter. Burada ümumiyyətlə yəli yoxdur. What are the children's names? Uşaqlar kökündən dəyişən isimlərdəndir. Apostrofesindən doğrudur. At is-nə başlayan cümlə yəlikdir. Deməli, mənim cavabım 1 və 3 bölməliyəndir. 11-ə baxıram. Possessive case yenə də correct. Let's-nə başlayan cümlə yəlikdir. It is-nə başlayan cümlə başqa heç bir şey yoxdursa yəlikdir. The car's driver, maşının sürücüsü. No, it's not car. Baxın uşaqlar, is var, is var. Biz demişik ki, is var 90%, yəni olmaq lazımdır. Zaten burada diqqətli də veribsiniz, attentive-i. Diqqətli olmaq lazımdır. Car's driver, the car's driver, maşının sürücüsü. Maşın cansızdır. Cansıza es birləşməz. Nə brandan sonra e artiklı olmaz. Deməli, mənim cavabım bu variantıdır. Yer adıdır. Z artikli ilə işlənib. Apostrofes doğrudur. 16-ya baxıram. Səməd Burgun. Demişik ki, apostrofesdən sonra yəli olmaz. Yəli əvəzi olmaz. Deməli, bir səhvdir. Her son's photo is. Is varsa, baxıram. Onların oğlanlarının şəkli. Doğrudur. Oğlanlarının şəkli. İki ola bilər. İkisi də bir şəkil çəkdirir. Doğrudur. Nizami's poems are famous all over the world. Nizaminin poemaları, poems, şiirləri. Doğrudur. The cat usually plays with its onun olmalıdır. It is deyil. Çünki it, apostrof s, it isin qısalılmışdır. Özünün, onun olmalıdır. Bu yəlik deyil. Əvəzlik olmalıdır. Yəli hal deyil. It olsaydı birləşik, yəli əvəzlik olardı. Amma biz yəli halaqlar. Friends laughing at you. Apostrofesdən sonra ing davam edici zamandadır. Ona görə cavab yanlış. Cavabımız 2 və 3 bu variant. 12-yə baxaq. Okay. The same, eyni şeydir possessive case. The dog's room. Ofa baxıram. Door cansızdır, room cansızdır. Deməli bu doğrudur. Anars and Sam's hair. Hair saçdır. Hər bir insanın orqandır, yəliyi ayrı-ayrı olmalıdır. Deməli, ikini çıxartdım. İki çıxdı variantlarımızın içərisindən. My sister's books, mənim bacımın kitabları doğrudur. The children apostrof S-dən olmalıdır, çünki children kökündən dəyişən isimlərdəndir. Deməli, 4 yoxdur mənim cavablarımda. Matematik olaraq cavab özü tapıldı. 1-3-5. Mən sizə görə ardıcıl gəlirəm. Amma ardıcıl olmaya da bilər. Yəni, bu arda nəyi dəqiq bilirsinizsə onu yaza biləcəksiniz. Today is bugün deməkdir. Apostrofesdən gəlməlidir. Of var. News cansızdır. Today cansızdır. The news of the day. Günün xəbəri. Aha. Okay. Today's news olur. Çünki biz today ilə istifadə edərkən gördüyünüz kimi bugün, dünən, sabah bunlar həmişə apostrofesdən düzəlirlər. Davam edirik. 17-yə də baxaq. Bundan sonra artıq oradan-buradan izahları verəcəm.
Senans at the end of the corridor. Okay. Deməli, birinciyə baxırıq. İki apostrof, s də var, of da var. Saxlayaq görə digərlərini necə tapa bilirik. It is, olmaz, yiyəlik deyil. Jane apostrof s-dən sonra ing yiyəlik deyil. What-la da başlayıb wh yiyəlik deyil. Amma baxaq görə başqası var mı? Yoxdur. Deməli, bu da deyil. This story apostrof s-dən sonra very yiyəlik hal deyil. Deməli, mənim cavabım A variantıdır. Senan küçəni, koridorun sonundadır. Of var, and cansızdır, koridor cansızdır. Deməli, doğrudur. Buradan 17-yə qədər ilkdə hər bir testlərdən var. İndi isə uşaqlar oradan-buradan izahlar verəcəyim ki, təkrar-təkrar eləyəsiniz və yəni heç izah etmədiyimiz formalarda. Baxıram 19-a. 19-da bizə nə deyir? Choose the correct endings, çəkilçiləri, sonluqları tapırıq. This week only, yalnız bu həftə elandır. All men, baxıram, men kökündən dəyişən, woman kökündən dəyişəndir. Qayda yadıma düşün. Kökündən dəyişənlərə həmişə apostrof s də düzəlməlidir. Nə olur olsun, təkid edəcəmdir. Deməli, mənim seçdiyim variantlarda iki dənə apostrof s olmalıdır. Deməli, B-də yoxdur, Y-də yoxdur, C-də yoxdur, A və D-də. Sonra, woman dress, okay, R, R var burada. Və R varsa, deməli, artıq cəmdədir. Deməli, cəmdədirsə mən apostrof s yox, mən is artırmalıyım. Yalnız bugün kişi və qadın geyimləri yarı qiymətlidir. Geyimləri. 20-yə baxırıq. They are to watch. To varsa isim özündən sonra cəmlənməlidir. TCH-lə, SH-lə, CH-lə bitənlər isə mütləq özündən sonra ES qəbul etməlidir. Yəni, mən Y variantı və C variantını çıxartdım. The gold one is my father. Mənim atam bir nəfərdir. Deməli, apostrof S olmalıdır. Deməli, apostrof S olmalıdır. Y, A variantını çıxartdım, B variantını çıxartdım. Şurada tapılır D variantı. 21-ə baxırıq. These are my brother. Mənim qardaşım gördüyünüz kimi bir nəfərdir. Mənim qardaşımın cinsi. Deyərsiniz ki, ay mənimə qardaşlarımın cinsi də ola bilər. Əlbəttə, niyə olmasın ki? Əgər ES varsa, apostrof ondan sonra olmalıyıb. Amma yoxdur belə bir cavab. Deməli, mənim qardaşım bir nəfərdir. Are my sister də bir nəfərdir. Olmalıydı apostrof S. Yəni, cavabımız A variantı. 22-yə baxaq. My sister, mənim bacım bir nəfərdir. Apostrof S olmalıdır. Yəni, digərləri çıxartdıq. Apostrof S. Apostrof S. Okay. The students are from different country. Country sonu Y hərfi ilə bitən isimlərdəndir. Y hərfi ilə bitən isim cəmlənərsə, Y hərfi I hərfinə keçir və ES qəbul edir. Yəni, C variantı və D variantı qalır. She can take the class in English or Spanish. Okay, she can take class. Class, sinif deməlidir. Class, classes. Okay, C variantı. Okay. Ben buraya bakmışam sonuna. Classes. Class sonu double S ile bitenler ES kabul edilir. Deməli, cevabımız D variantıdır. Belə. Bu tipte izah elədik. Artıq. Bana. Bu tipdə nə oldu? 27-yə baxırıq. 27 nə deyir? The sun's light. Bilirik ki, günəş yer kürəsində, ümumiyyətlə, günəş vahidlik bildirir, tək isimdir. Heç vaxtı S-dən birləşməz. Yəni, günəşlər deyə bilmərik. Avtomatik olaraq bir variantlarını çıxartmış olduk. At the bakers, my mothers, mənim analarım deyə bilmərik uşaqlar. Diqqətli olun. Ona görə 3-ü də çıxartdıq. Deməli, mənim cavabım 2-5. Bu qədər asan uşaqlar. Sadəcə olaraq diqqət tələb edir sizə. 28-ə baxıram. Alice and Turan's. Baxın, əlinin yiyəliyi ayrıdır, Turan'ın yiyəliyi ayrıdır. Deməli, burada atalar olmalıdır. Çünki əlinin atası, Turan'ın atası. Hər ikisinin burada bir ata, burada bir ata. Maşallah, riyaziyyatınız yaxşıdır, olur iki ata. Ona görə də cəmlənməlidir. Deməli, bir yanlış. Daha doğrusu, arı yanlışdır. His father's car of the color olmaz. Onun atasının maşının rəngi, bu, burada tərcümə baxımdan, qayda baxımdan. His father's car of the color olmaz. Maşının rəngi demək istəyiriksə, the color of the car deməliydik. Yəni, burada da səhvdir. Uşaqlar kökündən dəyişən isimlərdəndir.
Uşaqların şalvarları doğrudur. D varsa S birləşməliyidir. Yanlış. Woman kökündən dəyişənlərdən də apostrof S olmalıdır. Deməli cavabımız C variantıdır. Okay, eyni testlərə bənzər ama burada 7 var. The police-ə baxacağıq. D artıklı varsa S birləşməlidir. Deməli bir yanlış. Child heç vaxt S-lə yazılmaz. Niyə? Çünki kökündən dəyişən isimlərdə təki cəmi eyni olmalı. Təki cəmi apostrof S-lə yazılmalıdır. 2 də səhvdir. 7 7 deməlidir. 7-dən sonra, yəni artıq rəqəmdir. 7-dən sonra isim cəmlənməlidir. 7 minutes olmalıdır. Deməli cavabımız 4 və 5. The police, polislərin maşını bilirik ki, polis daim cəmlənir. Deməli cavabım 4 və 5-dir. Aha, bu tipdə testdə uşaqlar yanlış səhv edirlər. On summer holidays we like to stay at. Yay tətillərində biz qalmağı sevirik, nənəm cildə. Əgər birincisi baxırıq bura, burada əvəzliyi mövzusuna gəlib. Ours müstəqil formada isimdir, özündən sonra isim qəbul etməməli idi. Mənim nənəm canlıdır, ona görə apostrof S-dən düzəlməli idi. Buna görə apostrof S-dən düzəlməli idi. Apostrof S-dən sonra da isim gəlməlidir. Mənim nənələrim grandma apostrof S olmalıydı. Deməli, at our grandma's. Deməli, bəzən apostrof S cümlənin sonunda gəlibsə uşaqlar, orada isim işlənməyə də bilər. Niyə? Çünki grandma's nənəm cildə deməkdir. Nənəmin evində yəni. Yəni isim özünün içərisindədir onun. Bu variantı doğrudur deməli. 31-də ona bənzər bir testdir. Baxırıq buraya. In winter they always stay at. Qalırlar qışda həmişə. Qalırlar qışda həmişə harda? Deməli, the house they uncle. Onların əmsini. Belə başa düşdük ki, əmsinin evində. Yəni, əmsi gildə. Əmi canlıdır. Ofla düzəlməz. Apostrofesi yoxdur. Yenə də ofla düzəlməməlidir. The house, xeyr, əmsi gildə. Əmsi gildə their uncle apostrofesi. Baxaq, görək. Aha, 38-ə baxırıq. Uşaqları ən çox çaşdıran testlərdən. Those tails are long. Onların quyruğu uzundur. Fikirləşir ki, nəyin quyruğu uzun ola bilər uşaqlar? Baxaq, qramatik olaraq goose cəmlənəndə geese olmalıdır. Yəni, heç bir variantda D düzgün ola bilməz. D-yə kökün təki cəmi eyni olan isimdir. Heç vaxt S qəbul etməz. Buna görə də C variantlarında çıxartdıq. Qaldıq aynən B-nin arasında. İndi baxırıq. Quyruğu nəyin quyruğu uzun ola bilər? Sıçanların quyruğu, meymunların və qoyunun quyruğu uzun ola bilməz. Buna görə də 1-y variantı zətən yox. That is a baby. That is bu nəyinsə balasıdır. Baxıq. Monkeys meymunlardan söhbət gedir. Meymunların quyruğu, meymunların balası. Zaten hər nədirsə apostrof S olmalıdır, amma yoxdur. Deməli, cavabımız A və Y variantıdır. Yəni, bu da A variantından bizə gəlir. Aha, davam edirik. Davam edək, görək nəyi yazmamışıq. Necə testlərdən eləməmişik. Baxırıq, 40-a baxaq. My granny's advice is very useful. Baxıram, is var cümlədə, apostrofesi diqqətimi yönəldirəm. Mənim nənəmin məsləhəti doğrudur. Deməli, bu doğrudur. Ümumiyyətlə, çalışın cümlədə, məsəl üçün, yəli axtarırsınızsa, cümləyə diqqət yetirin. Zamanına, cəmlənməsinə, təkdə olmağına, apostrofuna, artikluna, hər bir şeyinə. I'm very tired. Mən çox yorğunam. I need a week. A bir deməkdir. Weeks, həftələr. Bir həftələr olmur. Buna görə iki səhvdir. Avtomatik olaraq ikili variantlarını çıxartdım. My son's happiness makes me happy. Tərcümə edirəm. Mənim oğlumun xoşbəxtliyi məni xoşbəxt edir. Doğrudur. Nə? Mənim oğlumun xoşbəxtliyi. Zaten burada fail var. We can't buy the clothes at the chemist. Doğrudur. Niyə? Çünki biz aptekdən geyim ala bilmərik. Baxıram, yer adıdır, apostrof S-dən kiçik əlifdən yazılıb doğrudur. She's got, baxıram, heç bir apostrof yerlik yoxdur. Deməli, apostrof S-dən sonra got yerlik deyil. Deməli, 5 yanlış. It-lə başlayan yerlik deyil. Yenə də cümləyə baxıram. It's my brother's pencil.
Aha. It's my brother's pencil. Bu benim kardeşimin karandaşıdır. Okay, deməli biz çarptıq. İkini. My son's happiness makes me happy. No, arxası görmürəm. Tak, iki yanlışdır bizdə. Təbii ki, ikiləri bayanlara çıxdıq. Beş dəri də yanlışdır. Beş dəri də çıxdıq. Granny's advice. Aha. Aa, burada, burada. Mən diqqətsizlik eləmişim, baxmamışım. My granny, mənim nənəm bir nəfərdir. Burada S olmazdı. Apostrof S olmalıydı. Bəli. Baxın, bəzi insanın gözündən yayına bilir. Amma çox diqqətli olun. Deməli, cavabımız 3, 4, 6'dır. Çünki it's yəlik deyil. Amma dediyimiz kimi, axıra qədər baxmaq lazımdır. Deməli, 3, 4, 6 doğru cavabdır. Sonra baxaq, görək nə ola bilər. Nə, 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 çətinliyi yaradan bizə. Aha. 45'e baxırıq. Those mice's. Bilirik ki, mice kökündən dəyişib. Zaten cəmlənib. Bir dəfə də S qəbul edə bilməz. İşarə vəziyinə diqqət yetirin. That təkdədir, mice cəmdədir. İşarə vəziyi təkdədirsə isim cəmdə ola bilməz. İkisi də ya tək olmalıdır, ya da cəm. Those cəmdədir, mice cəmdədir, hər şey cəmdədir. Doğrudur. Mice özü zaten cəmlənib S qəbul etməz. That təkdədir, mouse's. Yanlış variantlar. Niyə? Çünki mice olmalıdır. Cavabımız C variantıdır. 50'ye baxaq. Today's films are very interesting. Bugünün filmləri çox maraqlıdır. I can't clean the room's windows. Room cansızdır, window. Hər ikisi də cansızdır deməli. Apostrofesindən də yox, ofla düzəlməlidir. Yəni, iki yanlışdır. İki yanlış. Ayan and Aynur's teacher. Ayan və Aynur'un müəllimi. Ayanın bilir. Ayanın ayrı olsaydı apostrofesi, o zaman deyərdik ki, cəmlədir. Deməli, bu doğru cavabdır. Mr. bir nəfərdir. Apostrof S-lə olmalıdır. Deməli, cavabımız 1 və 3-dür. My father's, mənim atam bir nəfər olmalıdır. Buna görə də S-ləri, birləşik S-ləri çıxartdıq. Mənim atamın məsləhəti. Məsləhət sayılmayan isimdir, cəmlənə bilməz. Məsləhət sayılmayan isimdir, cəmlənə işlənməz. Deməli, my father's advice is useful. Mənim atamın məsləhəti faydalıdır, deyirik. Okay, uşaqları ən çox çaşdıran testlər silsiləsindən. Könül and Malik's daughter. Doğrudur. Könül and Malik ər-arvad ola bilərlər. Yəni, həyat yoldaşıdırlar. Onların ikisinin bir qızı ola bilər. Bu doğrudur. Könül's and Malik's daughter. Könülün yiyəliyi ayrı. Deməli, Könülün qızı ayrıdır. Malik'in qızı ayrıdır. Nəticə itibarilə iki qız eləyir. Doğrudur. Könül and Malik's daughter. O, yenə də Könül və Malik ailədirlər. Və onların bir övladı varsa bir neçə qızı da ola bilər. Könül ayrıdır yiyəliyi, Malik'in yiyəliyi ayrıdır. Hər bir insanın yiyəliyi ayrı-ayrı olmalıdır. Olubsa, deməli, burada S olmalıdır. İsim cəmlənməlidir. Deməli, 4 yanlış. Bir cümlədə bir dənə yiyəliyi hal varsa, o da həmişə ikinci tərəfə düşməlidir. Deməli, 5 yanlış. Cavabımız 1, 2 və 3. 3 dənə cavab doğrudur. Buradakı tiplərdən etmişik. Baxıram. 83-ə. Burada sınaqda deyəsən. 54-də 80-ə. Necə olubsa? PDF-də belə gəlib düşür uşaqlar. The earth surface incorrect istəyir bizdən. Səhvi istəyir. Səhvdə nə deyir bizə? The earth surface yer kürəsinin səthi. Bu doğrudur. Yer kürəsi dünyada vahidlik bilir. At the dentist diş həkimində. Bu da doğrudur, yer bildirən addır. At my uncle's, əmim cildə, doğrudur. Çünki yer bildirən adlarda apostrofis doğrudur. My father's long trip, mənim atamın uzun səyahəti, doğrudur. Sifətdən sonra isim gəlib. Deyini tərcümə edir. My father's young, mənim atam cavandır. Deməli, birbaşa sifət gəlibsə, yəni sifətdən sonra heç nə yoxdursa, olmaz. Amma sifətdən sonra isim gəlibsə, atamın cavan qardaşı. Belə deyərik, atamın uzun səyahəti. Bax, bu doğrudur. Amma atam cavandır. Bu yəlik deyil. 89-a baxaq. Where father's glasses? Bir şey yadda saxlayın uşaqlar. Apostrof S olan, ümumiyyətlə, yəlik hallarda xəbər həmişə, baxın, xəbər həmişə
yəlidən sonraki ismə aid olur. Yəni, burada mənim atama görə iz yazılmıyor. Söhbət mənim atamdan getir. Mənim atamın eynəyini gedir. Bir də təkrarlayıram. Apostrof S olan yəli hallarda bizim xəbərimiz, bax, bu var, bu gəlib yəlidən sonraki isimdən uzlaşmalıdır. Mənim atamın eynəkləri haradadırlar. Bax, belə olmalıdır. İzi çıxartın. Fazla atamın eynəyi olmalıdır. Burada apostrof S yoxdur. C-də də yoxdur. My father's. Baxın, uşaqlar burada nədə çalışırlar? Ar var, mənim atam. Söhbət mənim atamına getmir. Mənim atamın eynəyindən gedir. Eynək də cəmlədir. Mənim atalarım deyə bilmərəm. Zaten cəmlənməsi de yəliyi de səhvdir. Yenə də təkrarlayıram. Xəbərimiz, əmiz, or, həmişə apostrof S-dən, apostrof S-dən sonra gələn ismə aid olur. İsmə aid olur bizim xəbərimiz. Yəni, xəbər, belə özünüz üçün qeyd edeyim. Xəbər apostrof S-lə gələn isimdən sonra ilə uzlaşır. Yəni, cavabımız D variantı. Sonra gəlirik. 91-ə baxaq, görək. Daha doğrusu. Baxaq yenə də 85-ə. Where is car? İzə baxıram. Bir nəfər, birdir. Hər nədirsə birdir. Deməli, Mr. bir nəfərdir, apostrof S olmalıdır. Mr. Browns, the Browns, the varsa the S birləşməlidir. Browns, the articles'ı seç nə olmaz. Mrs. və Mr. bir nəfərdirlər. Ona görə onlar apostrof S-ni işləməlidir. Cavabımız bu variant. 86-ya. Noses or black? Baxırıq, isim cəmdədir. İsim cəmdədirsə biz demişik ki, hər bir canlının yəliyi ayrı-ayrı olmalıdır. Kət apostrof S yoxdur, yanlış. Yenə də burada yoxdur apostroflar, yanlışdır. Burada kət də var, dog da yoxdur. Çünki itlə, pişiyin, buyurunu hər kəsəndə ayrı-ayrıdır. Nəticə itibarə söhbət orqanlardan gelir. Deməli, D variantında da yoxdur. C variantı doğrudur. Pişiyin və itin burunları. Niyə görə? Pişiyin burnu 1, itin burnu 1. Nəticə itibarilə 2 burnu edir. Deməli, cavab Y variantı. 91-ə baxırıq. Sumayın təki cəmi eyni olan isimlərdir. Heç vaxt S qəbul etməz. Apostrof S olmalıdır. Biz zaten cəmlənib S-ə ehtiyacı yoxdur. Birləşdirməyə. At the florist. Florist gül satan dükkanından söhbət gedir. Yer adıdır. Biz dedik ki, kiçik hərfdən başlamalıdır və apostrof S-dən işlənməlidir. That's your. İşarə əvəzliyi yerlik deyilərdə saxlayasınız. Uşaqlar apostrof S. Ships rule qoyunu günü doğrudur. Okay, heç etmədiyimiz tiplərə baxaq. Aha, cümlə tipli. Baxırıq buraya. Bunu bayaqları yaz. Tamam, yaxşı, 94-də baxaq. During winter holidays, he always stays. Qış tətilləri, bayaq tətili boyunca onlar qalırlar. Kimsə gildi. Auntdan söhbət gedir. Belə başa düşdüyüm xaladan, xala canlıdır, oxlan düzəlmir. At the aunt apostrof S olmalıdır. Aunt apostrof xala birdənədirsə, bibi xala birdənədirsə apostrof S olmalıdır. Deməli, axtarıq apostrof S. Deməli, bizim cavabımız at his aunt, at his aunt. Xala bir nəfərdirsə, aunt apostrof S. Cəmdədirsə, sadəcə olaraq apostrof qoymalıdır. S qəbul edir. Deməli, mənim cavabım qoymalıdır. A. 101-ə baxaq uşaqlar, 101 uşaqlar çaşdıranlardandır. Gloves əlcəy deməkdir, daim cəmdədir. Yəni, 5 barmaq olduğu üçün, təbii ki. Burada da xəbər zətən cəmdədir. They are, onlar mənim, yoldaşımın, yəni arvadımın əlcəkləridir. Baxın, söhbət bayaqlar nə dedi? Bizim xəbərimiz yəlidən sonraki isimdən uzlaşmalıdır. Ha, siz burada bəzən nəyə görə səhv salırsınız? Are var, deməli, children doğrudur. Xeyr. Bax, bu ar, bu ar, bu ar. Bax, bola aiddir. Uşaqların topları, onlar uşaqların topudur, yox. Onlar uşaqların toplarıdırlar olmalıdır. Okay, the teachers, yenə də gloves əlcəkləri olmalı. Çünki xəbər apostrof S-ə yox, apostrof S-dən sonraki ismə aid olmalıdır. Deməli, aras, trousers, children's, ball olmamalıdır, balls. Deməli, mənim cavabım 1 və 4 doğrudur. 195-ə baxırıq. It's
It ilə apostrof s yəlik deyil. Amma baxıram cümlədə başqası var mı? Xeyir yox. The color of her jacket is ugly. Bəzən uşaqlar burada yəlik halı görürlər. Deyirlər, yəlik əvəzliyini görürlər. Üzürsən, deyir ki, İmam əlimə, hö canlıdır. Söhbət ondan getmir. Onun jaketindən gedir. Jaket cansızdır, rəng cansızdır. Deməli, bu variant doğrudur. Baxaq görək, deməli, butcher apostrof s yer adıdır, olmalıdır. Yuqarın yəliyi ayrı, Emilin yəliyi ayrı, deməli hands olmalı idi. Emil bir dənə, baxın, yenə də orqanlar var. Deməli, burada Emilin də əlləri ayrı-ayrı olmalı cavabıdır. Təxmin elədiyimiz kimi. 96. Incorrect deyir bizdən. Incorrect. Yanlış. Jehun and Pervin sisters. Jehun və Pervinin bacıları. Ola bilər ki, Jehun ilə Pervin. İndi Pervin qız adı da var, oğlan adı da var. Ola bilsin ki, iki qardaşdılar, bacıları da var. Ola bilər, niyə də olmasın? Jehun and Pervin's hair olmaz. Niyə uşaqlar? Çünki hair orqandır. Birincisi sayılmayan isimdir. İkincisi orqandır. Orqansa hər bir insanın yəliyi ayrı-ayrı olmalıdır. Deməli, B yanlışdır. Jehun'un ayrı, Pervin'in ayrı gözləri doğrudur. Çünki orqanlardan söhbət gedir, hər bir insan da ayrı-ayrı olmalıdır. Ceyhun'un ayrı, Pervin'in ayrı qələmləri doğrudur. Biz nə demişik? Apostrof S hər bir insanın da ayrı-ayrıca isim cəmlənməlidir. Ceyhun'un və Pervin'in qardaşları, Ceyhun'un qardaşı ayrı, Pervin'inkilər ayrı cəmlənir. Deməli, doğrudan da bizim cavabımız B variantıdır. 102-yə baxaq. There is no chemist shop near our house. Aha. Baxın uşaqlar, eləcə oxuyun. Ola bilər də nəsə yanlışlıq ola bilər. Haradan istəyirsiniz başlayın. Deri zəram əlimə deyib ki, yəli olmur. Ona görə çıxartdıq. The symbols, rəmzlər of the Olympic Games, Olimpiya oyunları rəmzlərindən söhbət gedir. İndi sizə nə deyirəm? Bayaqları nə dedi? Dedi ki, bayaq apostrof S-dən sonraki isimdən uzlaşır bizim xəbərimiz. Xəbər. Amma oftan əvvəlki isimlə uzlaşır. Deməli, apostrof S varsa, ondan sonraki isimlə uzlaşır bizim xəbərimiz. Amma of varsa, burada xəbər uzlaşır ofdan əvvəlki isimlə. Deməli, burada is ofdan əvvəllə uzlaşmalıdır. Rəmzlər isə cəmdədir, deməli, is ola bilməz. Woman kökündən dəyişən isimlərdəndir, apostrof S olmalıdır. WH ilə başlayan cümlə baxırıq ki, başqa da heç nə yoxdur, deməli, ola bilməz. Deməli, mənim cavabım A-ymış. There is no chemist shop, aptik yoxdur. Niyə? Our house, bizim evin yanında. Yer adıdır, apostrof S-lə işləməyi doğrudur. Sonra baxaq, görək, cümlə. Ok, 98-ə baxaq. In summer, I usually stay at my uncle's. Yayda mən adətən əmin cildə qalıram. Doğrudur. Cümlənin sonunda apostrof S gildə. Hands əllər deməkdir. Hər bir insanın yəliyi ayrı-ayrı olmalıdır. Niyə? Çünki orqandır. Deməli, avtomatik olaraq ikilər səhvdir. Bizdən qaldı uşaqlar. Birdən dörd qaldı. Bu qədər asan. Baxaq, görək sonra nə ola bilər. Digərləri hamısı asandır. Bu qədər imiş məndə PDF-də. Bilmirəm, kitabda nə qədərdir. Nəyəsə ki, 106-ya baxaq sizin xətrinizdə. Belə baxaq. Yaxşı, burada az qalıb tablolarına baxaq. Az olub nəsə burada. Child's mother, uşağın anası doğrudur. Uşağın anası. Child kökündən dəyişən isimlərdəndir. Children kökündən dəyişən isimlərdəndir. Apostrof S olmalıdır. Deməli, iki yanlış. Child's bed. Uşaq yenə də kökündən dəyişən isimlərdən child, children olur səhvdir bunun yəliyi. Deməli, biz cavablarımızdan 2 və 3-ü çıxardıq. Bizə qaldı cəmisi A variantı. 3, 3 deməkdir. 3-dən sonra isim cəmlənməlidir. Deməli, 1 səhvdir. Mən avtomatik olaraq cavablarından 1-i çıxardım. 2 saatlıq iş doğrudur. Bəzən uşaqlar deyir ki, 2 varsa burada yox, xeyir. 2 yanındakı ismi aynı olur. The page of the book, of var. Page, səhifələrdir, book, kitabdır. Hər ikisi cansızdır, deməli, doğrudur. 2 və 3 doğrudur. Anars and Samir, Anarın yəliyi ayrı, Samirin yəliyi ayrı, deməli, burada isim cəmlənməlidir. Deməli, 4-də yanlış. Zeus woman, birincisi Zeus cəmdədir. Woman da cəmdə olmalıdır. Bu arada
kökünden değişen isimlerden de apostrof s'ten olmalıdır. Demek cevabımız 2 ve 3 diye varıyor. 106. The Browns farm is near. D artıklı varsa s birleşmelidir. Demek A seçti. He knows my mother's and her friend apostrof s yoktur. The name of the film. Of var. Baxıram, name, ad, film. Film deməkdir, hər ikisi də cansızdır. Deməli, bunun yerliyə doğrudur. Earth, yer kürəsi bir dərədir. Apostrofis olmalıdır. Cat. Cat o zaman doğru ola bilərdi ki, məsəl üçün. Birincisi, cat S qəbul edib. Zaten burada S olmazdı. İkincisi ki, pişiklərin adı yox, pişiklərin adları olmalıdır. Deməli, burada bizə C variantı doğrudur. İzahlar nə dərəcədə kömək oldu sizə bilmirəm. Amma inşallah ki kömək olar. Bu illərdə hər birinizə uğurlar arz edirəm. İmtahana zaten az qalıb. İnşallah ki yazarsınız ki mənimlə qəbul olduq.